Salam əziz izləyicilərimiz, salam Elmir Anlaş kanalının dəyərli izləyiciləri. Mən sizlərə bir dənə ev göstərəcəm. Mərdəkanın ən gözəl səfalı yerlərindən birində. Dəniz yolu, vətən restoranının qarşısı, dükan restoranının arxası, təndirlaun restoranının qarşısı, kofebağ restoranının yaxınlığında, mərkəzi yoldan 500 metrlik məsafədə, 9 sotun içərisində inşa edilmiş, çox keyfiyyətli, zövqlə, dizaynla inşa edilmiş bir evin təqdimatını edəcəm. Ev bugünkü gündə 830 min manat bütün əşyalarıyla birlikdə satışa çıxıb. Ya Allah, başlayaq təqdimatını. Biz hal-hazırda evin söhbətgahındayıq. Söhbətgahımız döşəməsi İsti döşəmə ilə təmir olunur. Söhbətgahın daxilində çox böyük bir televizor, oturmaq üçün divan, kreslo, ön masası, söhbətgahın daxilində manqal, 6 dolablar, yanında qaz sobası, sol tərəfində isə su hövzəsi yerləşir. Söhbətgahın ön hissəsi, hovuza baxan hissə, cam balkonla, şüşə bəndlə təchiz olunub, bir də sağ hissəsi, düz giriş qapıya, qaraja baxan hissə cam balkonla təchiz olunub. Söhbətgah və ev, hovuz yerdən 5 daş üstündə hündürdədir. Çox hündür bir ərazidə yerləşir. Əncirniyə yaxın bir ərazidə. Quraqlıq və havası gözəl olan bir ərazidə yerləşir evimiz. Evimiz ümumi olaraq 330 kvadrat yaşayış sahəsindən ibarətdir. 5 üstə gəl bir qonaq otağı, 5 yataq otağı var, 3 sanitar qovşağı var. Bütün əşyaları ilə birlikdə bugünkü gündə bazara təklif olunur. Ev sahibi tərəfindən 830 min manat endirim olunacaq. Evin həyəti çox gözəl landşaft əkilib, becərilib, yaşıllıq zonası, güllü çiçəkli bir ərazisi var, həyəti var. Bütün ağaclar hamısı böyük ağaclardır. Bu durduğumuz yer isə ümumi giriş qapıdan içəri keçən kimi 2 rahat, böyük bir maşının yerləşdiyi bir parking sahəsi, üstü bağlı qarajlıdır. Bura evin ön hissəsidir. Ön hissəsidir. Evin yan hissəsində, burada, həyət üçün nəzərdə tutulmuş sanitar qovşağı yerləşir. Evin yanında, arxasında, hər tərəfində drenaj sistemləri çəkilib, hansı ki, yağış suları olanda o drenaj sistemi ilə sular hamısı süzülüb, birbaşa evin qarşısında, qarajın yerində olan şambo sisteminə axsın, tökülsün. Buradan məcburən mən yaşıllığa keçib, evin ön hissəsinə keçəcəm. Burada gözəl bir yolka ağacı əkilib, çox xoşladığım yolka ağaclarından biridir. Şam ağaclarından, evin qarşısında pləkənin üstündə çox ağır bir çöp qabı qoyulub, evin möhtəşəm görüntüsü var, giriş hissəsi var, çox gözəldir, hətta oradan sallanan, asılan çılçıraq dəmirdən alınıb, taxılıb. Sizlərə bir məlumat da verim, evin yataq otaqlarının hamısının hündürlüyü 4 metrdir, qonaq otağı isə 5 metrdir. Bundan əlavə olaraq, evin dam hissəsi, tavan hissəsi, dam hissəsinin hündürlüyü 3 metr 70 santıdır. Gələcəkdə inşallah kim istəsə, o damı özü üçün, özünə uyğun mansard hissəsi edə bilər. Əlavə olaraq bir şeydə sizlərə məlumat çatdırım. Hovuz haqqında məlumat verirəm. Hovuzumuz 5 metrənin 11 metriyə olan ölçülərdədir. Aşmadır, filtrlidir, tam işləy vəziyyətdədir. Bugünkü gündə yay üçün çox gözəl istifadə üçün hazır olan bir bağdır. Bu bağımızda da inşallah kim alacaqsa heç bir əşya almayacaq. Çünki evin yataq otaqlarına qədər, televizorlarına qədər hamısı alınıb sıfır təchiz olunub. Evin bütöv olaraq hər tərəfinə fırlanmaq olur. Sənəd kupça çıxarışdır. Bugünkü gündə
birbaşa ipoteka fonduna, banka təqdim etmək üçün sənədləri hazırdır. İndi isə keçək evimizin daxilinə. Dəyərli izləyicilərimiz, sizlərə bir məlumat da çatdırım. Bu ev 9 sotun içərisində inşa olunub, bugünkü gündə satışa çıxıb. Bu evin yanında hal-hazırda daxili tam hazır olan, təmirli olan 6,5 sotun içərisində bir evdə var. 15 günlük işi qalıb, həyətin landşaftı, həyətdə olan işlərimiz qalıb, o da inşallah satışa çıxacaq. Kim istəsə iki ev yan-yana almaq üçün o evdə ala bilər. Gəl keçək evimizin daxilinə. Evin döşəməsi bütöv olaraq isti döşəmələ təmir olunub. İçəri keçən kimi sağ tərəfdə gözəl dizaynla yığılmış mebel ustaları tərəfindən dolab. Tam mərkəzdə çox geniş, böyük bir ayna bəzənməsi dolu. Geniş sağ-sol dəhliz. Bilmirəm, hardan başlayayım. İçəri keçən kimi dəhlizdən çox geniş, hündürlük 5 metr, yataq otaqlarında isə 4 metrdir. Keçək sağ tərəfə. Sağ tərəfə keçən kimi 2 üzbəüz yataq otağı. Birinci yataq otağı bütün əşyalarla birlikdə yataq dəsti, hətta prostinalarına qədər alınıb, qoyulub, təhsis olunub. Evin daxilində bir dənə kondisionerlər çatışmır. Baxın, görüntüyə bir də baxaq. Çox möhtəşəmdir. Yataq dəsti, dolab, bəzənmə stolu və televizor. Bir daha söyləyirəm. Tavanla, döşəməklə tavanın hündürlüyü 4 metrdir yataq otaqlarında. Üzbəüz ikinci yataq otağı. Evin arxa hissəsi 2 metr hasarla, 2 metrdən də çox hasarla məsafəsi var. Yataq dəsti, dolab, televizor. Yenə 2 yataq otağı üz-üzə. 3-cü yataq otağı. Bu yataq otaqları biraz fərqlidir odaqlardan. Burada televizor yoxdur, amma qardrob otağı və sanitar qovşağı var. Yataq dəsti, bəzənmə stolu. Bir sözlə, çox möhtəşəmdir. Super. Dördüncü yataq otağı. Böyük televizor, bəzənmə stolu, görüntü birbaşa yaşıllığa. Yataq dəsti, qardrob otağı və özünün sanitar qovşağı. Hündürlüyə baxın bir dənə. Sanitar qovşağın da hündürlüyü 4 metrdir. Hər bir sanitar qovşağının havalandırma sistemindən əlavə olaraq kiçik bir hava çəkən pəncərəsi də var. Bu hissədə 4 otaq, 4 yataq otağı. Ümumi giriş qapısından keçdik sol hissəyə, ikinci hissəyə. Keçən kimi 5-ci yataq otağı uşaqlar üçün nəzərdə tutulmuş yataq otağıdır. Mərkəzdə yerləşən ümumi qardrob otağı və çamaşırxana kimi də istifadə etmək olar. Tam mərkəzdə yerləşən ümumi sanitar qovşağı. Wow! Çılçıraqlar, mətbəx,
Çox gözəldir. Mətbəx otağı. Mətbəx mebeli, üstü mərmər. Beş gözlü soba, böyük hava çəkən aspiratoru. Su hövzəsi, tam mərkəzdə yerləşən ada, altı dolabdı və geniş, böyük bir televizori. Çılçıraq da möhtəşəmdir. Görüntü isə birbaşa həyətə, söhbətgaha və yaşıllıq zonasına. Son olaraq sizlərə çox geniş, böyük bir qonaq otağı təqdim edirəm. Tam mərkəzdə iki çılçıraq var. Demək olar ki, iki hissəyə bölünüb qonaq otağı. Buradan bu tərəfə yemək yemək üçün, oturub söhbət etmək üçün bir guşə, birbaşa hovuza baxır, söhbətgaha baxır, qapı iki gözlüdür, əkizdir, həm qapı kimi, həm də pəncərə kimi istifadə oluna bilər. Divarlar çox gözəl divar kağızlarından istifadə olunaraq təmir olunub, yığılıb. Qonaq otağının üç geniş pəncərəsi var. 1, 2, 3. Hamısı vitraj pəncərədir, şəbəkədir. Və qonaq otağında olan ikinci hissə, hansı ki, oturub söhbət etmək üçün, istirahət etmək üçün bir guşə. Divan, kreslo və ön stolu. Bir də çox böyük divar boyda olan TV-stand, TV-standin tam mərkəzində yerləşən televizor. Əziz izləyicilərimiz, bura qədər bizi izləyən dostlarımıza təşəkkür edirəm. Və izləyib bizə rəy yazan dostlarımıza təşəkkür edirəm. İzləməyən, bizə kanalımıza abunə olan dostlarımıza təşəkkür edirəm. Çox sağ olun. Biz istəyirik ki, bütün bizim izləyicilərimizə ürəyindən keçən evlər qismət olsun. Hamının evi, bağı və yaşamaq üçün ən gözəl, rahat daşınmaz əmlakdan istifadə etsinlər. Çox sağ olun, minnətdaram. Biz izlədiyiniz üçün, biz izləməyə davam edin, abunə olmağı, paylaşmağı və bəyənməyi unutmayın.